öz davranışı sosial mühitə uyğunlaşdırmaq bilməmək kimi, yəni kontekstə adekvat hərəkət edəməmək. Təsəvvür oyunlarında başqalarını bölüşmək çətinlikləri, məsəl üçün, rol oyunları tək bir rolu götürə bilir bəzi uşaqlar, amma bir neçə uşağı bir yerdə yığır və rol oyunu oynaya bilmir və s. A kriteriya sosial kommunikasiyada və qarşılıqlı sosial əlaqələrdə davamlı defisit tamamladıq, okey. Bir də B kriteriyalar var, bu qədər. B kriteriyalar stereotipik və ya təkrari hərəkətdə əşyalardan istifadə etmə, atipik və ya hərəkətdə və ya oyun. Rituallar və dəyişiklərə müqavimət. Yəni, ətrafda olan bir vərdiş etdiyi mühitə bir dəyişiklik ediriksə, o uşaqdan ciddi bir reaksiya ala bilirik. Bayaq dedim ki, marşrutun dəyişməsindən paltarın dəyişilən kimi, yəni bəzən bir uşaq köynə paltarını illərlə getməyə çalışır. Obyektlərlə və mövzularla artıq dərəcəyə cəlb olması. Qeyri-adi əşyalarla, məsəl üçün, hansısa bir parçayla və ya hansısa bir sensor inputla çox maraqlı olması. Və atipik sensor davranışlar. Bayaq dediyimiz kimi, yəni hansısa bir teksturaya və səsə və ya işığa ciddi şəkildə maraqlı olması. Əlamətlər. Stereotipik və ya təkrari hərəkətlər. Stereotipik və ya təkrari, yəni əgər uşaqlara baxsaq, bəziləri kiçik profesor kimi danışır. Yəni, çox ağıllı danışır. Sanki, yəni, bu böyük adamdır. Və bu, heç də uyğun deyil, yəni. Və ya exalariya və ya jargon. Yəni, öz dilində hansısa bir sözə, hansısa bir məna verir və bu şəkildə işlədir. Onu valideynlər başa düşür, biz başa düşmürük. Mexaniki dil, normadan çox formal dil, yəni sanki yaxın adamla danışır, valideyn də sanki bir yad adamla danışır. Stereotipik və ya təkrari hərəkətlər, anormal pozalar, barmaq ucunda gəzmək kimi, qrimasalar və başqaları. Obyektlərdən stereotipik və ya təkrari istifadə. Məsəl üçün, oyuncaq olmayan şeyləri fırlatmaq kimi bu oyuna baxır və ya o tipdə bir çox hərəkət var. Hər şey eyni olmasına israr etməsi. Ayın şəklində, yəni bir ritual şəklində eyni mövzudan suallar da ola bilir. Məsəl üçün, eyni şeyi hər gün soruşmaq, bəzən kompulsiyalara oxşuyur. Verbal rituallar, məsəl üçün, evə gəldikdə eyni sözü deyəcək, valideyn, salam, necəsən falan, heç cavabı eşitmədən öz sözünü deyib evə gələcək və s. Gücünə və ya mövzusuna görə anormal, çox məhdud və ya fiksə olunmuş maraqlar, onlar çoxdurlar. Əgər siz o uşaqlara, xüsusən intellekti yüksək olan uşaqlara baxsanız, rəqəmlərlə, bəzilər hərflərlə, keçən ay bir uşaq gəlmişdi, maşının nömrəsini görürdü və hansısa bir hərfləri deyirdi. Valideyn onu başa düşə bilmirdi, uzun müddət. Nə əlaqəsi var? Sonra gördük ki, klaviaturada hansı rəqəmdə hansı hərf düşürsə, o əzbərləyib və avtomatik olaraq, məsəl üçün, 5, 6, 7 görəndə onu hərflərə çevrilməyində və onu səsləndirir. Yolla gedir uşaq bunu edir. Yəni, bu dərəcədə mürəkkəb vərdişləri və ya maraqları ola bilir. Hissiyyat siqnallara qarşı giper və ya gipostaslıq. Bir çox uşaqda ağrıya yüksək dözmə hüdudu var. Ağrısız uşaqların bəziləri yıxılır, ağlamır. Və valideynlər bəzən bunu çox yaxşı xüsusən olan uşaqlarda bu çox belə cəsurdur, yıxılanda heç ağlamır deyirlər. Amma iynə vuranda da ağlamır, heç iynə vuranda da ağlamır, bu şübhədir. Bu yəni kriteriyanı doldurmaq üçün bizə lazım ola biləcək. Bəzilərində ağır uşaqlarda öz gözündən basma kimi və bu təhlükəli ola bilir. Tekstura və ya toxunuşa xüsusi diqqət, məsəl üçün, xamar şeyləri xoşlayır və ya məsəl üçün, həns kimi və ya hansı bir parçanı toxunmağa istəyir, harada varsa buna baxalım. Qeyri-adi bir vizual fəaliyyət. Bəzən əyri baxışları var, məsəl üçün, düz baxmaq istəmirsə, əşyanı burada tutur, bu şəkildə baxır. Onu valideynlik çox vaxtı demir, əgər soruşmasanız o məlumatı alır. Bu 4 kriteri tamamlayırsa,
bunlardan ikisi varsa, biz autism cəhət DSM-4-ə qədər, DSM-5-ə görə qoya bilirik. Beləliklə, o verdiyimiz məlumatlarda var, iki təsnifat sistemimiz var. Məncə onların hər birini seçə bilirsiniz. Mən ikincinə daha çox üstünlük, çünki daha çox sadə və daha yenidir deyirəm. Amma rəsmi olaraq bizdə işlək olan XBT-10-dur. XBT-10-a görə 4 əsas məyar var. Hərəsində minimum bəndlər var ki, ona cavab verməlidir. DSM-5-ə görə 2 böyük qrup var. A qrup əlamətləri, B qrup əlamətləri. Bunlara cavab verirsə, biz diaqnozu qoya bilirik. Bir diaqnozun qoyulması prosesinə toxunum. Birinci mütləq valideynlə görüş. Çünki uşaqda, bəzi uşaqlarda reqres olur. Biraz inkişaf edir, sonra dayanır. Uşağın evdə və ya bağçada və ya başqa yerlərdə fəaliyyətini bilmək lazım. Bəzən valideynlə 20-30-40 dəqiqə vaxt sərf eləməlidir ki, o bütün əlamətləri başa düşdür. Bəzi valideynlər başa düşdür. Məsəl üçün, bir xəstə 11 yaşında mən ona baxmışım, 11 yaşına qədər bir neçə başqa həkim baxır. Uşaqda A kriteriyalar var, B kriteriyalar, yəni o təkrari şeylər çox da görünmür. 4 yaşında bir şeydi, 5 yaşında başqa şeydi, 8 yaşında başqa idi, 10 yaşında başqa idi, 11 yaşında başqa. Əvvəl tarixlə məşğul idi, ondan qabaq dinozavrları yığıldı, ondan bir il ancaq maşınlarla oynadı, nəsə belə bir şeylər vardı. Yəni, onu 4-5 yaşında baxan həkim onu görə bilməzdi. Mən baxsaydım, belə bir əlamət yoxdur. Uzun tarixçəsini yığandan sonra onu görə bilirik. İkinci uşaqdır görüş. Yəni, heç olmasa qısa bir müddət, 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə uşaqla ünsiyyətdə olmaq lazım. Valideyn otaqdan çıxırsa uşağın reaksiyası nədir? Biz ona oyuncaq veririk, adına reaksiyası necə verir? Çünki əgər biz ancaq valideynlə soruşsaq, adına reaksiyalarını çox vaxtı var deyə bilir. Amma valideyn çağıranda reaksiyası var. Mən çağıranda reaksiyası yoxdur və ya başqası çağıranda reaksiyası yoxdur. İkinci standartlaşdırma metodikalar, standartlaşdırmış metodikalar var. Bir neçə test var. Onları tətbiq edə bilirik. Adətən şübhəmiz varsa, yəni əmin deyilik ki, varmı, yoxmu, testi tətbiq edə bilirik. Uşağın intellektual səviyyəsini ölçməsi. Çünki bu proqnostik çox vacibdir. Əgər IQ yüksəkdirsə, bərpası da yaxşı gedəcək, onun işləmi daha rahat olur. Və bir neçə standart test var ki, onları tətbiq edə bilirik. Yuxu EEG-si, Landau-Klessner sindromunu istisna etmək üçün eşitmə testləri mütləq olmalıdır. Çünki uşaq eşidir deyə danışmır, eşitmir deyə danışmır məsələsi deyil. Əgər uşaq danışmırsa və onun eşitmə problemi cüzi varsa, biz onu danışmayınca başa düşməyəcək. Onu ancaq uşaq cümlələrə danışanda laqafet birdən deyə bilər ki, mən dodaqlarını bağlayanda o başa düşmür, ondan hiss edə bilir. Və ya bir tərəfi eşidir, o bir tərəfi eşidir. 2-3 yaşında bir uşaq danışmırsa, bunu başa düşmək çox çətindir. Yəni, televizorun səsinə reaksiya verir, bu yetərli deyil. Eşitmə testi 2 yaşında danışmayan bütün uşaqlarda keçirilməlidir. Ən alt bir bera testi eləmək lazımdır. Bir də MRT, yəni beyin strukturlarını öyrənməsi üçün MRT testi çox vaxtı lazımdır. Müdaxilə üçün çox da təsir yoxdur, çünki müdaxilə standart gedəcək. Amma proqnozu və etiologiyanı bilməsi üçün lazım ola bilir. Psixoloji testlərdən əgər maraqlısı varsa, bir neçə guideline var. New Zealandian guideline, yəni açıq şəkildə internetdə var. Bir neçə test orada təsvir olunur, onların xarakteristikaları verir. Mən çox vaxtı bizdə biz karsı işlədirik, yəni 15 şkaladan ibarət olan bir testdə adətən 25-30 dəqiqə vaxt gedir, kifayət qədər məlumat verə bilir bizə. Olmayınca ADR və ya AIDS qızıl standart kimi qəbul olur. Beləliklə, xülasə, autizm spektr diaqnozu qoyulması üçün xüsusi test və ya analiz yoxdur. Yəni, bu ancaq klinik bir diaqnozdur. Diaqnozda klinik əlamətlərdə əsaslanır və başqa bir bizim yardımcı bir vasitə yoxdur. Spesifik testlər diaqnozun qoyulması prosesinə vacib deyil. Onlar o prosesi daha obyektiv edir. Əgər biz test eləmişiksə, daha çox əlamətlərini ölçmüş olur. Amma onlar məcburi deyildir. Amma diaqnozun təsnifatdakı ya DSM-5 ya XBT-10-un meyarlarına cavab verilməsi mütləqdir. Buna görə əgər biz kriteriyalarımıza
yanımızda, yəni stolun üstündə saxlayıb və autizm olan uşağı sadəcə karandaşla bu var, bu var, bu var, bu yoxdur deyə ölçsək, yetərincə dəqiq diaqnoz qoya bildik. Dəqiq diaqnoz bizə iki şeyə görə lazımdır. Bir, müdaxiləni planlaşdırmaq, bərpa prosesinin təmin etməsi üçün. İkinci də proqnoz verilməsi üçün. Çünki məsəl üçün atipik autizmlə tipik autizmdə proqnozda fərq var. Əgər Rett sindromudursa, o tam başqa yeri daha mənfi bir proqnozu verə bilərik. Biraz gecikdi. Əgər sualınız olsa, coffee breakdə verə bilərsiniz. Çünki növbəti spikerimiz Fidan xanım Ülviyə doktor olacaq. Yəni, mən öz vaxtımdan biraz çox istifadə etdim. Coffee breakdə müzakirə edə bilərik. Çox sağ olun. Salam aleyküm. Bugün çox önemli bir mövzu üzərində, mövzu ətrafında bir seminarın iştirakçısı olduq. Çox xoş oldu. Bilgilərini paylaşdılar hər üç mütəxəssis. Bilgiləndik. Təbii ki, öz praktikam üçün bəzi önəmli sahələrdən anlayışlarımız artdı. Müzakirə olunan mövzular təbii ki, aktual desəm biraz açar, daha aktualdır. Uşaq sağlamlığı, uşaq psixiatriyası, psixologiyası ilə bağlı olan bir mövzudur. Müasir dövrün ən aktual problemləri deyərdim ki, bu autizmlə bağlı olan problemlər, psixi problem, onunla bağlı olan somatik problemlər cəmiyyətdə çox önəmli bir mövzu təşkil edir. Son dövrdə bildiyim qədər dünyada da bu problemlər genişlənir. Səbəbi hər halda bəlli olmasa da, amma hər halda bu fakt qarşısındayıq və bugünkü bir seminarda bir maarifləndirici bir yönündən çox dəyərli və çox önəmli idi. Hər üçünə, hər mütəxəssisə, eyni zamanda Mədəniyyət Tibb Mərkəzinin rəhbərliyinə çox minnətdarlığımızı bildiririk. İfşaylı Uşaq Xəstəxanası həkim mikropatoloq Aygün Zagirova. İlk öncə tədbir təşkilatçılarına minnətdarlığımı bildirirəm. Doğrudan da çox gözəl təşkil olunmuşdur bu seminar. Bir həkim kimi beynimdə autizm, inkişaf pozuntuları haqqında beynimdə olan suallara bu seminarda müəyyən cavablar tapdım. Salam, Sevinç Nəbiyova, Elmi Tədqiqat Pediatriya İnstitutunda pediatr. İştirak etdiyimiz seminar autizm və inkişaf pozğunluqları adlı seminardır. Çox böyük maarifləndirici əhəmiyyəti olan bir seminar oldu. Hər üç məruzəçiyə təşəkkürümüzü bildiririk. Başda Kəmran müəllim olmaqla dəyərli bilgilərlə tanış olduq. Təşəkkür edirik təşkilatçılara da, məruzəçilərə də. Sağ olun.